Heç nə, salam aleyküm, yeni videomuza hoş geldiniz. Bugün nə, qorxu oyunumuza qaldığımız yerdən davam edirik. Çorak nə təhə olur, yaxşı olar inşallah. Kritik vəziyyətlərdir. Şəkinin karvansara tərəfindən. Aha, burada qalmışdım. Bir saniyə. Ah, getdik. Ah, burada nəyisə saldı. Ha, getdik. Mən səni deyə işitirəm, sad deyə. Kimdir mən işdən? Bu da pis işlərlə məşğul orada. Meyitlərin üstündə. Cey yox, narahat olmayın uşaq. Ha, elektriklər kəsib. Yadıma gəldi. Yadıma gəldi, elektriklər kəsmişdik. Aha. Hala kimse elektriği yana yandırdı. Burada haralara getməliydik bu uşaq. Azad Nuri, ha işitmişəm onda da. Ha baba burada. Burası mənəsini söndürmüşdüm. Kimsə yandırdı cəhər təzəldən. Kim yandırdı be? Abdan elə bir səs gəldi be. Yoxsa? Hesabdan gelmişti. Ayo bura hayata çıkıyor. Ma. Aha yerden batarya saç atıyorsun. Bayağı yeri ceyif götürmeye. Bataryam var 5 tane kol mu var? Babaya o işi düzelttiğim yer abriydi. Aslı o canı her eski üstüme turlan bilemeyim. Skokra. Bora. Bayağı abdadan var idi ablanın üstünde şey diyen. Korktu mu? Allah feryadını seçersin. Siz ay oğlu sen, dalınca. Kaçan moment. Başa, hadi imam. Örtel kapılarını sen hemen. Korktum. Estağfurullah. Oradan değilsin abi, kaçma. Hatta daha can, kaç. Ara ciğren bilmiyorum. Korktum ya, Kur'an'a. Aş. Aş o da gəl, əpsə, gəlmə də xiyar. Gəlir, Quran haqqı dalımca gəlir. Qorxuz deyər. Quran haqqı. Nasıl qox, pis oldu mu? Allah ne olsun. Pis oldu mu ya? Bittən bürə nə var? Yaxşı, döşüm. Olmayın. Serif olmuş. Yılan Nazar o bir de ateş gönderdi. Sağ ol. Özlap naaşlar da takmış ha. Saslap çok çe. Kimse var eğer yoksa. Öyle yok diyor. Bura haradır?
Ha. Aha, oy, aha, aha, oha. Oha. Kaç, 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 kaç. Evet, sunmadım şaşırı. Burası kovanda da özmele zaten. Burası çok korktum. He. Maksat burada telhana değil, bir telhanadan kaçırıq. Burada araştırmalar oldu ya, oyunun birinci sesine baksan. Burada öyle bir ki, ben de burada kompüterçiyim. Ben burası bunlara malumat vermişim ki, bunlar insanların üstünde deneyler deyirlər. Şimdi pis şeyler deyirlər. Bunlar da həmin o deneyleyen şirkətdə. Mənim öyle bir öldürmək istəyirdi, nə qaldı. Amma bu deneylerle deyirlər, dəlilər də bu telhanaya ələ keçirdilər həmin bu deney yeri. İndi buradan mən qaçmayayım, çıxmaq istəyirəm cüvacı. Çox çıxa bilirik. Bir interesting bir şeydi. Aha, ben kapı var. Eh, kapı çıkmış şey. Aha. Kamerayı aç, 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 aç. Sen ben ne diyeyim o? Prova. Cemaat öldü. Korkun da çok çıkmayacaksın. Hayır, daha rahat olmayayım. Öyle şişem ben de. Öyle şişem değil mi? İnfak çeçireceğim de yancı olarak. Ha, abdan orada tutulamayın. Hoppa, cetti o. Ya daha iyileşirsen oynadıkça. Yancı olarak daha çok korkmuruk. Vay be, bayağı infarkt oldu mu ya? Aa, pencere var mı? Mağara açılığı yoktu şey. Yani ki? Abdan oracayı çok. Geçmiş ha! Hadi kalk da cambala. Ha, ben de ağır, ben de kork kışkırıram. Valla feryadım zaten. Can babalar eski çıxırla. Sen öyle kalkmış değil mi Gülliye? Kız sesçi. Kimse danışır. Öde. Dəli daha. Nara açılıq yoxdur şey. Qorxmaq, yani daha önce öyrəşmiş o. Problem yoxdur qaqaş. Taxtalan, gül, bataryam da kutu almağa vaxt alır. Deyin, təzə batarya taxıram. O, nara açıq. Allah haqqı nəyinsə səs çək. O, nəyinsə səs çək. Nəyin səs də o? Evet, yok ışık değil. Oy, oha, o kimdi? Adam astılar. Allah rahmet eylesin. Oha, Sam. Əgər bizi deyik tutsalar, başım pis olacaq deyik. Zay oğlu zay. Adam kimi yerdə dayandı. O, bu niye abunun arasına deyik? Dəli kimi, oraya köttü. Mənə də qoxusdur.
Kur'an alın dostum. Öldürün diyor açım, öldürün. Hadi, eğer aslında ocağa kaç. Aha. Korkmur o. Bismillah deyən curaq. Mən niyə cambalan ayağına geyirəm? Bilmirəm. Mən axtalı. Quran haqqı mən axtalı. Məni axtalı. Ələ mən öldürmək istəyir. Oy pilot. Kaşıraq. Açar. Quranan olsun cəb. Kaş nasıl olacaq? Kaş yerə batırasan kaşıraq. Kaş. Aha, burada nəsə var. Oha. Bunlar baxmayayım, adamı pis günə qoydular. Anlanarıq sonra. Bora. Qaçdı bura sənə. Ara geyidə o. Əsəv. Abi kimdir? Zay oğlu zay. Kim idi ha o? Salam mələyəcəm. Əmək, niyə vurur? Kaş. Kaş tutdu səni. Ələ, buna xa. Ora bax, uhu. Çırıq elədi. Nə bilim, yaxşı oğlandı, yaxşı. Qaa, sən qoxmursan, qoxmursan. İmpak çəşirmişəm. Yürü, xəstəlik oldum da. Astagfirullah. Canbalada qaşmayam. Bahara qaşmayam. Söhbət odur. O xiyar mən axtarı. Qaçası yer yoxdur. Məndən qaşma deyir. Gəl. Çəkəş, ötür qoşmuş. Düzüm qaş, dadaca qaş. Qaş. Yolanı yol. Bala bağla. Qaş.
Şaşırtma. Evo problem yok da. Os kutal. Kutala kutal da değiller. Ben aktarır aktarmak ha. Böyle laboratuvarlar değil. Eh batarya. Hala. Kaçmış ha, nara açılık yoktu. Ha bak. Adı Outlaws. Öyle gelin. kardeşim sen aş. Daha aç aş kapı. Bakla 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 bakla. Bakla zay oğlu gel. Koş koş koş. Geçen. Hadi yıkın. Anlara kalsın ha. Nerede van cette? Sen bu. Oh oh oh. Kaçabilirim. Şu kapını açmayayım da. Oh oh oh. Hayki da sana ne ya lazımdı çimnağa, cambala çimi. Bura bura bak. Sen başı aşağı asadı, şoku gördü ha. Öl sat diyeyim adı yere. Değil, mən öz yana çağır. İşte yoksa... kaça bilmirəm. Ayağım zədələnət. Diçi qadının di işi deyə heç vaxt bitmir. Möhtəşəm tərcümə gördü oğuz. Qadınların işi deyə heç vaxt bitmir. Çolaq kimi gəzirəm ha, deyəsən. Rəhmətə gəyəcəm. Qon istə, saat. Adam kəlləsi. Ev kimi deyir, yer yoxdur deyir. Qan izləyirəm. Əsli oca, aləmə. Ora! Bu hara qaş? Bu gəlir axı. Aha. Dayan, dayan, pısmış o. Ora, sen... Menden cicizlenemez. Dayan. O hep. To be unwrapped. And unwrapped again. Savored. Özü o deyi, menden ötürü hediye hazırladın, saat. Devam ediyorum. Ne var bu? Ben arası taşıyım seni. Sen de çok balıcıydın değil. You know how a man gets when he wants to move. Ben de bunu bilirim de ve sana demek istiyorum. Çünkü ben bağışlasat deyim. Ben de farklı kişi olacağım, sana söz veririm. Sana ne söhbətler edelim? Ben de aile istiyorum. Şan, şöhret, sana ne bileyim, şərəf sat istiyorum. Ben de... Ben heç neye icazə vermeyeceğim ki bizim uşağımız olsun, sana ne bileyim. Ben de söhbətler edelim. Ben deyip burada, sen deyip burada gözleyeceğim. Ben deyip, keyif bizim nesel sevgimizi şey diyeceğim. Bu deysen nesel... Sadi kömək edicek bu deyip, sakitleşme var. Qaz burada.
Qoxdu mu ya? Canbalama ha. Bura bax. Həqiqin intim nələrsə söhbətlərlə olacaqdı. Nə uşağınız olacaq, olacaqdı, olmayacaq. Əyəbimdən sonra nə üzr istəmə bundan? Sənə qan o deyə az axıdıcan, sağ. Bura bax. Bax, camantı doğru yerə kişinin oğlu. Oy, nə qardı, orasından soğuk. Oy, pis yerindən soğuk sən. Ana ora. Ay, bu baş çatmamış. No. I'm so sorry, darling. Love isn't for everybody. Sevgi deyə hamıdan ötürdü öylə. Ramiz Quliyev, bir dənə gül sağ ol qardaş. Ramiz Quliyev, 3 dənə gül, sağ ol qardaş. Sünnət eləyə də bilər, başım çıxmadı, nəsə elədi orada? Ənə ağa? Doğradı cəmat. İləməsat deyə o da, deyə, baxmayaq, bir uxardan göstərim. Maqamaşdağa, 599 jeton, sağ ol qardaş, canım sağ olsun. Bunlar ağara kişi bunlara. Estağfirullah, öyle bir de sus deyim, koy görünmesin, TikTok canmalı bizi banlayacak. Eyle be, ay, ne başını soktu şey, esem. Cam altı uğradı. Cam altı et, derbe damil adı. Dəlxana da, Allah'ın da olsun, interesting oyun. İndi məhç. Sənə deyil, qəşək deyil, sümik sistemin var deyil. Qəşək deyil, ləzət deyil, dərin var. Mənə bağlı idi da kişi. Pis yerimdən nəsə şey soxuddu. Baxmaqsa aşağı eləmirəm ki, banlamasın. Bu deyil, çox vaxt aparmayacaq deyil. Ailəmizi böyütməkdən ötürü nə bilim? Zay zay şeylər deyəcəm deyil, toxumlamı nə bilim nə alacaq. Baxmıram aşağı. Aşağıya baxmıram, çıx baxdı. Banlamlıya. Bu deyil, heç vaxt deyil. Ərə, aşağıdan kəsir. Aşağıdan. Şir verir aşağıdan. Baxma, canmala. Baxma TikTok'a, bax. Oh, kimsə buna qoydu. Tuman bacaq əbsənim. Dəli ilə dalışın. Bura qayçat deyil. Bura dəli xana deyil. Tuman bacaq, çipalta götürən vaxt canmala qaş kamera götürür. Oy, ya, burada doğru yer deyə o şey. Ara çəkməyə. Ədəz batarya sad, yox daxı. Bu oyun dəlixana deyə. Həqiq yaxşı qutalıq, pis yerindən getmişdi. Ara. Mən axta, Quran alın da olsun. Nəsli o canı görmə. Aha. Ha. Görmə, görmə. Görmə, soldan fırlanacağım. Qaşda zay oğul, çıx çitrət dolu, çıx çitrət da. Dədə acan, gör. Ola bu da çıxıb getmişəm. Var mı? Dəli kimi baxır. Dən-dən, hiss edəmiydi.
Koş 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 yerim koş. Ara! Söydüm ha. Malıkça el kardeşim sen kaç. Azdıran bırak zayi oldu zayam sana. Eşilirmiş. Koş koş koş. Hara kaçma. Kaç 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 kaç. Asla ocağa kaç. Koş koş koş. Bağla kapı. Kalsınlar da. Öyle burada şey yok. Aha. Evet, nasıl olacağım arkadaş? Aha. Çıktım ey. Oy da. Ayağım darbede adam dağıldı. Ucumu çestilerdi. Sen deyin bana tercihlemek istiyorsan. Bu sen deyin. Ay zay oğlu zay. Sen niye tercihlemeyeceksin? Başlat mı? Can bana. Aa, bura daha çağırak lazımdı. Ne batarya takırıq? Kaşın, bataryanı takdıq. Haçar yaygın çok qarı olan üstünde olacaq. Bir tane batarya. Tamam, geç götüreceğim. Uje kaça bilmirəm. Ləzzətli oyun dedim. Abla qorxu bilirik deyə. Biraz da maraqlı o. Oha, orba. Allah rəhmət eləsin, qalaş. Xeyrisindən. Ədə, ədə. Bu adamlar bura doğrayıb zay oğlu zay. Nə at bu? Başlatmırmış ha, adam ayağı sat. Mən toq kəsəm bilirəm bu camaatı dərb edən dağı. Səsi gəl. Tuvalətə bax. Həssən, tifon çəkmədilər, sivamsın. Bakı-Şəki rayon yerlərində geysən, restoranlar oraya, oranda tuvalətdə bilə o. Ya da məktəflər. Ora getmək yox. Aça. Oy. Kaş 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 kaş. Zay oğlu geldi yine. Kaş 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 kaş. Aşma sen aş. Aş doğucan aş biraz tez ol. Kardeşim yerim gelen aşma aş tez ol. Erabdan bir daha tez batarya alı götür. Batarya götme. Orada da. Al al al. Oy! Ere ne ola nesli ocağı vurma. Essem. Hazır dışarı mısın diye. Estağfurullah. Ya açığa götürüp kaçacağım. Ha nara açılık yok da bir şey. Bir tane bataryanı götürüp. Batarya mənə çox lazım o. O xiyar oxşuma bir tərəfdən gəldi. Batarya uğrunda qəşəyimiz öldü. Bir dənə bataryanın zivrinə keçdi o. Aha, bu gələcək bura. Aha, gəl, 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 fırlanacağım, gəl.
zay ol zay cacı. Araba. Çata. Çocuğum var. Çe. Çe kaçmışam çe. Çata çata çelme daha ucu besle. Uyut bile araç etme. Ben de sev çektim. Oy bile yönecə. Aha çararda işletməliydim. Qaş. Qaş nəsli ocağa qaş. Qaş nəsli ocağa qaş. Abi can malan şaşdıq. Donmağa internetdən də aynı birazdan düzələcək. Aynı düzələcək. Fikir verməyin çox da. Prosto hep pis oldu mu? İnternet çeyif çeyif bitten. Düzelecek. Düzelecek. Narada olmayı donmağını. Bir tane. Bura girmiştim de. Açdıq bura. Oy bile, et tuttu seni. Əsəm. Bir dənə də deyə əlavə mən çalışıram. Sən deyəm ki, mənə xəyanət edirsən. You can hang like the rest of them. Tuttu seni. Ayda, bizi də astı. Ayda. Göründüyündən deyil, daha şeysən, ağırsan, sağ. Cambala tutdu bizi. Asır ya, araba. Kaş, sağ solda. Hələ özü girdi. Sən deyir, çox gözəl ola bilərdin, zat deyir. Hələ cambala özü-özünü astı. Araba özü asıldı. Oradakı dəmir nə təsir, o girdi onun bədənə özünü. Araba özü öldü. Təcili o qapdan girib. Özü cəhət bizi tutdu, ha? Abdan bab qapını açanda cəhət bizi tutdu. Asmaq istəyən nə təhsil oldu? Biz onu öldürdük. Dağışı qıtarıq. Kişi yeri deyil. Dağışı qoxas bir şey yoxdur məncə. Ayo. Araba yanır. Elə əsas adamı getdi. Örə, orada kimsə var idi ha. Oradan kimsə... Əskərlər. Girəm əskərlər, yana. Oraba cəmaat öldürürlər, hə, oğul soğacaq, öldürün ola. Ulan belin qırın, ulan hamısı zombi saddı. Gəyərəm, qaqaşlar. Kirin onlar zay idi. Oğuz oğuz, əsgərlər. Gəyərəm, bana da kömək eləyəsə oğuz. Vəssalam, ey. Aşağı bax, deyil. Aha, gəyəcəksiniz. Əvə, paltar giymişəm. Aşağı yara baxın, bura. Ərəb. Aaa, bu birinci oyunun başlangıcında olan yerlərdi.
Buradan ağır mı ayak be? Bu kapı bağlı. Aa, birinci sırada yerlerdi, düzdü. Prosta. Mağaracık. Kapı. Aa, yakin kaçıp pencereden kaçacağım. Aa, bu sənətlər, mənətlər, lazımsız şeylər. Aşağıya düşüb qapıdan çıxmağa çalışıram. Yox, bura bağlı. Mr. Park. Aha. How the fuck are you still alive? Siz dinata canlısı olsaydı. Make a deal? You help me, I'll help you. Mənə kömək eləsən, mən sənə kömək eləyəcəm. Bu de. Bu şirkətin böyüyü. Vay da, bu böyüyü deyə. Şirkətin midir nə? Bunu da vurmuşlar, bu xiyara var. Buna getdim kömək eləmə, bu mənə vurdu. Oy da. Bu da birinci oyundakı uğruf. Çırıq çırıq nədi bu? Türmədə dava, ha, yaman mıydı? O da abi Uncharted idi, bayağı oynadı, moin. Bu yaman qorxu oyundu. Axır ki çıxdıq sən, ya Rəbbi, şükür. Ən birinci oyunda abra girmişdik. Vay, nə boydu dəlxan idi. Bu maşın sən kimin maşınıdır? Birinci oyunda jurnalist maşından gəlir bura. O maşını da, bax, mən jurnalisti çağırmışam. Mənə də başıma hadisələr. Jurnalist indi birinci oyunda çatam. Ha, indi içərilərdədir. O oyunu qutalanda, birinci oyunu qutalanda bura gələ bilsə, gəlir görür ki, maşını yoxdur. Çünki o maşını niyə yoxdur? Çünki o maşını mən götürüb getmişəm. İkinci oyundan birinci oyuna da qaldı. Daha şükür, əlimiz açılsın. Onu su bağlayacağım, bu axırıncı şeydir. Çağdaş! Çağdaşlıqda az bir dənə jetonu sağ ol qardaş. Ümumilik bəs da nə qədər oynadıq. Amma LoL oynamışam. 6 tane oynayıb 3 saat. Yox, ki, o birinci bura gələn adam idi. Ola bilər, ruhu tam dəqiq bilmirəm, tam yadında da öyle ama. Deyirsən, çıxanda burada şey eləyir. Maşını çörmürlər. Birinci axırda öldüyürlər, əsgərlər girib öldüyürlər, elə yadındadır. Amma tam nətəvalı söhbət yadındadır. You will do irrevocable damage to the company. You might even get close to something like justice. Bağlama ki, GTA 5 daha bəs da kişi, nə qədər oynadı o. Şey eləyər oxda, sabahlar oynayar, sabahda GTA 5-in lap hekayəsini bitirir. Ya da uzaq başı sabah, oynayar oxu, Uncharted'ın o qalanını oynayar oxu, o qızla davam eləyən. Sonra da bir süründən, məsələn, GTA 5-in hekayəsini. GTA da az qalsın, geyirdik. Striptiz klubasa da girmişdik. Valdivel kimi ölmədi, Uncharted 5 dənə 5 dedim oğlan. Bu oyunda belə qutaldı. 5 nə, büyümkü yanımın büyümkü bölümümüz onunla gəldi. O, istəsə az bu oyunun əvvəllərinə sadarlaq, birinci oyunu, Lost
şeydə Outlast'ın sadə nə bilim The Boy oyunları YouTube kanalına baxa bilərsiniz. Videoya like atıb deyəcəm, prosto videoda da öyle canlı yayındır. Çünki YouTube'da izləyənlər videoya like atıb kanala abone olmaq yadınızdan çıxmasın. Sağ olun, özünüzə yaxşı baxın. Bugünkü yayında belə sonlanır.